Ölkəmizin zəngin faydalı qazıntı yataqları 90-cı illərin ortalarından etibarən Ermənistanın işğal edilmiş ərazilərə cəlb etdiyi xarici investorlar və erməni iş adamları tərəfindən intensiv talanmaya məruz qalıb. Azərqold Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Zakir İbrahimov bu barədə məlumat verib. Zakir İbrahimov ərazilərimiz işğaldan tam azad edildikdən sonra orada müasir dövr mədənçiliyinin tələblərinə uyğun geoloji kəşfiyyat və tədqiqat işlərinin aparılmasının zərur olduğunu bildirib. Ölkəmizin zəngin faydalı qazıntı yataqlarının əhəmiyyətli hissəsi Ermənistan tərəfindən işğal edilən və hazırda müzəffər ordumuzun azad etməkdə olduğu torpaqlarımızda yerləşir. Bu yataqlar 1990-cı illərin ortalarında Ermənistanın işğal edilmiş ərazilərə cəlb etdiyi xarici investorlar və erməni iş adamları tərəfindən intensiv talanmaya məruz qalıb. Xüsusilə də Kəlbəcər, Zəngilan və Tərtər rayonunun işğal olmuş ərazilərində yerləşən yataqlardan qızıl, gümüş, mis və molibden ehtiyatlarının intensiv şəkildə istismar edilməsi nəticəsində Azərbaycanın iqtisadi və dövlət maraqlarına ciddi ziyan vurulub. Azərqold Qapalı Səhmdar Cəmiyyəti olaraq biz fəaliyyətimizin ilk günündən bu mövzuya, yəni işğal edilmiş ərazilərdə qeyri-qanuni hasilat işlərin Ermənistan tərəfindən təşkil edilmiş işlərin qiymətləndirilməsi məsələsinə ilk gündən yəni diqqət yetirirdik. Bizim gündəmimizdədir və Azərqold olaraq biz yerli və xarici hüquqi və hüquq və digər ixtisaslaşmış şirkətlərin cəlb edilməsi ilə müxtəlif məlumatlar topladıq, açıq mənbələrdən məlumatları topladıq, onların analizini apardıq və ilk növbədə bu fəaliyyətin düzgün hüquqi qiymətləndirilməsi üçün Azərqold tərəfindən bu materiallar Azərbaycan Respublikası Baş Prokurorluğuna təqdim edilmişdir. Qeyd olunub ki, sözü gedən sənədlərdə işğal olunmuş ərazilərdə qızıl, gümüş, mis, molibden və digər əlvan metalların qeyri-qanuni hasilatı və ticarəti ilə məşğul olan şəxslər və şirkətlər qeyri-qanuni hasilata dəstək verən qaçaqmalçı şəbəkələr onların qanunsuz fəaliyyəti barədə ictimaiyyətə açıq mənbələrdən toplanılmış detallı məlumatlar əks olunub. Fidan Cəfərova, Əjdər İbrahimov, ATV Xəbər.